Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyi bir mənalı olaraq Azərbaycanın daxili işlərinə qarışıb. Təcili cavab istənilməlidir. Lazımsa təcili nota verilməlidir. Son zamanlarda mətbuatda ABŞ-in Azərbaycanda sabitliyi pozmaqda maraqlı olduğu barədə yayılan ittihamlar yalandır və absurddur. Bununla əlaqəli məqalələrin və verişlərin geri çəkilməsini və qaldırılmasını təqdir edirik. Azərbaycan müstəqillik qazandıqdan sonra ABŞ müstəqil, sabit, firavan və demokratik bir Azərbaycanı dəstəkləyib. Son 26 ildə biz 1.5 milyard dollardan çox yardım göstərmişik ki, bu çox sayılı Azərbaycanlıların həyatında müsbət değişiklik yaratmışdır. Buraya təhlükəsizlik, səhiyyə, kənd təsərrüfatı, vətəndaş cəmiyyəti, iqtisadi inkişaf, qadın sahib haqları, turizm və təhsilin yaşıllaşdırılmasına kömək daxildir. 25 il əvvəl əsrin müqaviləsinin imzalanmasından başlamış və Cənub Qaz Dilizinin inşası zamanı da daxil olmaqla Amerika Birləşmiş Ştatları həmişə Azərbaycanın enerji ehtiyatlarını Azərbaycanın öz şərtləri ilə emal və ixrac etmək üçün müstəqil və suveren hüququnu dəstəkləyib. ATT-in Minsk qrupunun həmsədəri kimi ABŞ Darlıq Qarabağ münaqişəsinin sul yolu ilə həli istiqamətində tərəflərlə işləmək əzmindədir. 1993-cü ildən bəri münaqişə nəticəsində öz torpaqlarından didərgin düşmüş Azərbaycanlılara 125 milyon dollardan çox yardım göstərmişik. Biz Azərbaycan hökuməti və halkı ilə tərəfdaşlarımızı və dostluğumuzu yüksək qiymətləndiririk. Sonraki illərdə də hər iki halkın qarşılıqlı mənfəyəti naminə əməkdaşlarımızı dərinləşdirməyə davam edəcəyimizə ümid edirik. Sosial şəbəkələrdə tez-tez məlumat yayılır ki, güya aksiyada iştirak etmək istərkən çoxlu adama polis müdaxiləsi nəticəsində xəsarət yetişib. Aldığımız rəsmi məlumat isə bundan ibarətdir ki, oktyabrın 19-da cəmi bir nəfər xəstəxanaya müraciət edib və yardım alandan sonra dərhal o da evinə buraxılıb. Eləməyin, eləməyin,